Ölkəmizdə ilk dəfə olaraq uşağın doğulmasına görə bir dəfəlik müavinət elektronlaşdırılıb. Bununla əlaqədar Dost Agentliyində mətbuat konfransı və yeni elektron sistemin təqdimatı olub. Tədbirdə çıxış edən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov bildirib ki, ilin sonuna kimi ona qədər müavinət və təqaüd üzrə təyinatın avtomatlaşdırılması nəzərdə tutulub. Elektron sahədə nailiyyətimizdən danışırıq, müavinətlərdən danışırıq və biz istəyirik ki, bu aparılan proseslərin siz bir kontekstini də görə bilərsiniz. Yəni kontekst çox genişdir. Dediyim kimi pensiya sahəsi 25 min nəfəri əhatə eləyəcək, müavinətlər sahəsi təqribən 200 min nəfəri əhatə eləyəcək və növbəti addımlar kimi biz digər sənədlərin də elektronlaşmasını planlaşdırırıq və artıq burada təbəqələr mən deyərdim ki 200 min yox, yarım milyon, 1 milyonu üstələyəcəkdir. Daha sonra yeni sistemin təqdimatı olub. Qeyd edilib ki, uşağın doğulmasına görə bir dəfəlik müavinət təyinatı hər iki valideyn işləmədiyi halda elektron qaydada həyata keçiriləcək. Doğum haqqında şəhadətnamə alındığı gündən sonra sistemdə əldə olunan məlumat əsasında müavinət elektron qaydada təyin olunacaq. Qeyd edək ki, bu il dövlət başçısı tərəfindən yeni doğulan uşaqlara görə bir dəfəlik müavinət 109 manatdan 200 manata çatdırılıb.